hoş gördük, hörmətli izleyiciler, Azad Media izleyicileri. Eləcə də dünyada ve Azərbaycanda yaşayan həm vətənlərimiz. Bugün gördüyünüz bu valideynlər oktyabrın 8-də Sabunçu rayonu ərazisində baş verən avtoqəzada həlak olan iki nəfər Range Rover markalı maşının vurduğu Kia markalı maşında həlak olan iki nəfər gənc və bir nəfər də hazırda koma vəziyyətindədir. Onların valideynləridir. Onlar iddia edirlər ki, bu maşını idarə edən hansı ki qəza törədib Fövqəladə Hallar Nazirliyinin əməkdaşıdır, polkovnikdir və onun bu cinayət işindən adının çıxarılması üçün istintaq əlindən gələn edir. Və bugün onlar Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyevə müraciət edirlər. Nəzərinizə çatdırım ki, bütün çətində olanlar, bütün Allahdan mədəd olanların hamısı əvvəlcə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevdən, daha sonra isə Kamran Əliyevdən mədəd umurlar. Özünüzü təqdim edin. Mən Hacıyev Zamin Zülfüqaroğlu. Hadisədə tələf olan uşaqların birini qovmayan Məhrəmov Arif Rəşdoğlu'nun isə dayısıyam. Hadisə nə vaxt baş verir? Hadisə 8 oktyabr 2022-ci il tarixində 21-22 radələrində Nardaran Bilgə istiqamətində köməkçi yolda sürət həddi maksimum 60 olan yolda baş vermişdir. Bizim övladımızın idarə etdiyi maşın öz yoluna getdiyi halda qarşı tərəfdən yüksək sürətlə gələn Range Rover bunun yoluna keçmiş. Hadisə vaxtı bizim uşağın sağa çəkmə imkanı olmadığından sola burulmaq istəyəndə bunun yolunda bunu vurmuşdur. Hadisə nəticəsində Zülfüqarov, Zülfüqar Elçinoğlu rəhmətə getmiş, Süleymanlı Ayxan rəhmətə getmiş, Arif isə hal-hazırda 58 gün ağır vəziyyətdə koma vəziyyətindədir. Hadisənin törədən Əliyev Elşən Helmoğlu hadisə yerindən yayındırılmış, əvəzində Beytul adlı bir şəxs təqdim olunmuşdur. Və hadisədən sonra neçə müddət keçməsinə baxmayaraq, onlar bizə nota göndərərək bildirmişlər ki, bizim maşınımızı, Range Rover'ımızı düzəldir. Bizim başımıza bu boyda müsibəti gətirən şəxslər hələ üstəlik də üstümüzə hücuma keçmişlər. Artıq dərəcədə Kamran müəllimlə həlak olanların adlarını deyək. Həlak olan Süleymanlı Ayxan Nizamoğlu, Zülfüqaroğlu, Zülfüqar Elçinoğlu. Neçə yaşları var idi? 20 yaş birinin, 26 yaş birinin, yaralının isə 25 yaş var. İkisi ailəli idi, biri isə subay idi. Biz cənab Kamran müəllimə inamımız tamdır. Kamran müəllimin ədalətli bir insan olduğunu inanırıq və Kamran müəllimdən artıq dərəcədə imdad diləyirik ki, bizim bu işə ədalətli baxılsın. Kamran müəllimdən artıqca xahiş edirik ki, bizim uşaqlarımızın qanı yerdə qalmasın. Bizə göstərilən iqtidar istintaq vaxtı, bizə göstərilən görüntülər demək olar tamamilə təhrif olunmuş. İndi istintaqa təhrif olunmuş formada video çıxır. Bu ailələrdən bir yerdə biz baxdığımız video... Necə təhrif olunur? Deməli, yolda bizim övladımızın sürdüyü maşın sürəti tam aşağı düşür. Bu, indi videoda sürət də dəyişilir və maşın, halbuki o öz yolunda hadisə olmağına baxmayaraq, maşın görə onun yolunda olur. Video təhrif olunur və videodan biz baxanda ilk dəfə maşından düşən şəxs Əliyev Elşənin olduğunu biz gördük. Həmin hadisə yerindən bizim əldə olan şəkillərimiz var. Şəkillərdə qollu koftada Əliyev Elşən maşından düşür, arıq bir şəxsdir. Amma istintaqa çıxan şəxs, Beytul adlı şəxs həmin günü qolsuz koftada olub. Hadisə yerindən bizdə şəkillərimiz də var. Yəni tam burada aşkar sübutlar var əlimizdə. Görüntü də bizə tam göstərilmədi. Hansı məqsədlə dəyişdirilib burada, cinayətkar? Biz ehtimal edirik ki, buran vəzifəli şəxsdir. O adını hallamağını istəmir. Ona görə özü yox, hadisəyə başqa bir şəxsi cəlb edirlər. Artıq dərəcədə bizim xahişimiz odur ki, bu iş ədalətli araşdırılsın. Kamran müəllimlə, cənab prezidentimizdən, vitse prezidentimizdən xahiş edir ki, bu iş ədalətli şəkildə araşdırılsın. İstintaqa cəlb olunanlarda şahidlər var? Hadisə TŞ 923 nömrəli təhlükəsiz şəhər kamerasının altında baş vermişdir. Biz hadisə şahidlərinin dediyinə yox, kameranın görüntülərinin tam açılmağını istəyirik. Kameralar çünki açıldı mı? Kameralar yarımçıq açıldı. Nə qədər şikayətdən sonra bizə yarımçıq göstərildi, tam göstərilmədi. Vaxtilə göstərilən kamera görüntüləri indi bizə göstərilmir. Tamam təhrif olmuş formada başqa bir görüntülər bizə göstərilir. Açıq aşkar görüntülər montaj olunub. Yəni biz bunu, yəni hadisənin gedişatına görürük. Hadisənin əsl baş verdiyi anlar təhrif olunub. Təhrif olunub, bəli. Əsl video göstərilmir, bəli, videolar təhrif olunub. Bəli, bəli. Mən Məhərəmova Könül Zülfüqar qızı, Məhərəmov Arifin hal-hazırda mərkəz klinikada koma vəziyyətində yatan Arifin anasıyam. 60 gündür mənim balam koma vəziyyətində yatır. Onun iki dənə yoldaşı hadisə zamanı həlak oldular. Və bu uşaqların mən prezidentimdən
Mehriban xanımdan, Kamran Əliyevdən xahiş edirəm, bu üç uşağın qanının yerdə qalmağına imkan verməyin. Məmurlar planlı şəkildə bu uşaqların qanını batırırlar. Çünki bunları vuran adam Fövqəladə Hallar Nazirinin keçmiş polkovnikidir. Onun ətrafında cəmləşir bütün hüquq mühafizə orqanları. Bir hüquq mühafizə orqanı 60 gün ərzində bir nəfər mənə yaxınlaşıb deyib ki, sənin uşağına nə olubdur? Mən hansı dövlətdə yaşayıram? Mən bu dövlətin müəlliməsiyəm. 33 ildir ibtidai sinif müəlliməsiyəm. Bu dövlətimə xidmət edirəm. Mən zülümlə uşaq böyütdüm ki, hansısa harınlamış məmur onu ayaqlasın, qanını batırsın. Dövlətimdən xahiş edirəm, bu məsələyə ciddi baxsınlar, bu uşaqların qanının yerdə qalmağına imkan verməsinlər. Mən Süleymanova Elnarə, Süleymanlı Ayxanın maması. Mən sizdən, prezidentdən xahiş edirəm, cənab prezidentimizdən xahiş edirəm. Kamran Əliyevdən xahiş edirəm. Mən bu üç dənə körpə uşaqların qanı yerdə qalmasın. Mən artıq dərəcədə xahiş edirəm. Mən Süleymanov Nizami Hüseynoğlu, Süleymanlı Arxan atasıyam. Prezidentimdən, dövlətimdən, Kamran Əliyevdən xahiş edirəm ki, bizim övladların qanı yerdə qalmasın. Haqq ədalət yerini tapsın. Mən Məhərrəmov Rəşid Arifoğlu. Arifin atasıyam. Mənim oğlumun ayın 8-də avariya düşüblər. Həmin yolda Range Rover markalı maşınla avariya edibdi. Qəzaya səbəb sürətdir. Range Rover'in sürəti o qədər güclü olub ki, xanım. Deməli, vurduğu sürətlə, gəldiyi sürətlə də vurubdur. Orada tormuz vermibdi, tormuz vermibdi. Deməli, tunelə yaxınlaşan yolda olubdur hadisə. Maksimum sürət adı 40-dır. Orada 60-lıq olub, tunelə yaxınlaşdığına görə 40-dır. Ona görə də bir nəfər hadisə yerində də keçinib. Ayxan səhərsi gün Sabunçu rayonu xəstəxanasında əmətə gedib. Həm ona orada o dərhal yardım eləsəydilər, təcili tibbi yardım eləsəydilər, o uşaq bu dəqiqə sağ olardı. Uşaqlara kömək eləmək əvəzinə orada durub öz nömrələri, maşının nömrələrini sökürlər. Oraya Sabunçu rayonu polis idarəsinin rəisi, polis idarəsinin rəisi, bölmə rəisi yox. Özü şəxsən orada iştirak eləyib, bizim uşaqları xəstəxanalara aparandan sonra özləri orada qalıblar, operativ sürətdə özləri nə biliblər, nə qarıblar, hamısını yazıblar, eliblər. Rəisin özü başını ranşıra verir, özü aparıb istəyirəyə təhvil verib. Həmin bu uşaqları köməyə eləmək əvəzinə öz əllərindən gələnləri, öz işlərinə, xeyirlərinə iş görəndən sonra iş görürlər. Demək, hadisənin izlərini isti-isti ilə verir. Biz Göygöl rayonuna buraya gələnə kimi onlar öz işlərini orada görürlər. Sonra mən iki gün keçəndən sonra mən gəldim Sabunçu rayon prokuroruna məruzə elədim ki, maşında pullar, 40 bin dolar pul olur. O 40 bin dolar nə məsələ idi? 40 bin dolları mən deyən kimi prokurorun kömək birinci müavini dedi ki, biz bu haqda heç nə bilmirik. Götürdüm müstəndiqə zəng elədim. Müstəndiq dedi ki, mən də bilmirəm. Təzədən orada araşdırandan sonra müəyyən elədilər ki, həqiqətən də maşında pul olub. İki dənə Nardaran sakinidir. Adları orada yazılıdır, bilmirəm. Onları izləyib, cərimə istəyən xanasının kameralarından izləyib, həqiqətən də görürlər ki, belə bir iş olubdur. Orada onların isti izlərlə 7-8 saatdan sonra, 7-8 saatdan sonra, mən ərizə verəndən sonra, 7-8 saat ərzində həmin adamları tutdular, 20 min dollardan 22 min
22 bin boyunlarını alırlar, 14 bin 900 pul verirler, kalanını da verirler. Biz defalarla Sabunçu rayon müstəntiqi Çanakkale'ye müraciət edirdik ki, hadisənin maşın sahibi gəlsin bir görək. İstintaqdan yayındırıldı, neçə gündən sonra o üzə çıxdı. Görünür ki, onun hadisə nəticəsində zədələri olduğuna görə üzə çıxartmadılar. O sağalandan sonra üzə çıxartdırlar. Yəni, xahiş edib bu iş tam araşdırılsın. Teşekkür ederim. Oldu, sağ olun. Hürmətli izləyicilər, sözlərimizi çatdırır ki, gördüyünüz bu şəxslər bu il, 2022-ci il oktyabrın 8-də Sabunçu rayonu ərazisində baş verən avtoqəzada həlak olan iki gəncin və hazırda digər gənc isə koma vəziyyətindədir. Onların valideynləridir. Xanımlar və bəylər iddia edirlər ki, övladlarının qəza vəziyyətini yaradan həmin maşının əsl sahibi Fövqəladə Hallar Nazirliyinin keçmiş əməkdaşı olan polkovnik rütbəli şəxsdir və həmin şəxs sabiq Ukraynanın sabiq səfiri Tələt Əliyevin qardaşı oğludur.